8 noyabr Azərbaycanda Zəfər günü kimi qeyd edilir. 27 sentyabr 2020-ci il Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqeylərini və yaşayış məntəqələrini iri çaplı silahlar, minatanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verilmişdir. Ermənistan Respublikası ilə 44 gün davam edən müharibə nəticəsində 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 5 oktyabrda Qubadlı və 8 noyabrda Şuşa şəhəri işğaldan azad edilib. Moskvada imzalanan müqavliyə əsasən, noyabrın 10-u Bakı vaxtı ilə saat 1:00-dan etibarən Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və hərbi əməliyyatların tam dayandırılması, 1 dekabrdakı Ermənistan qüvvələrinin Dağlıq Qarabağın ətrafında Ermənistan nəzarətindəki Azərbaycan ərazilərindən çıxarılması və Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin edilməsi elan edilib. 2020-ci il noyabrın 20-sində Ağdam, noyabrın 25-də Kəlbəcər və dekabrın 1-də isə Laçın rayonları işğaldan azad olunub. Ölkə başçısı İlham Əliyevin 2020-ci il dekabrın 3-də imzaladığı fərmana əsasən 8 noyabr Azərbaycan Respublikasında Zəfər günü təsis edilib. Zəfər günü ilə əlaqədar olaraq, dekabrın 10-unda 3000-dən artıq hərbçi ilə Bakıda Zəfər paradı keçirilib. Fəxri qonaq qismində Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan iştirak edib. Erdoğanla yanaşı, yerli və xarici rəsmi qonaqlar, diplomatik korpusların nümayəndələri də tədbirdə iştirak edib. Şuşa şəhəri azad edildikdən sonra Azərbaycan hərbçiləri tərəfindən şəhər üzərində qaldırılan Zəfər bayrağı parada gətirilib. Hərbi paradda müharibə zamanı qənimət kimi ələ keçirilmiş Ermənistan silahlı qüvvələrinə məxsus hərbi texnikanın bir qismi nümayiş olunub. O cümlədən 150-yə dək hərbi texnika, silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş etdirilib.